Aston Martin şirketi, Cenevre Avtomobil Sergisi çerçevesinde AMR adlı sub-brandini anons edib. Bu ad altında markanın ekstremal modelleri bırakılacak. İlk modeller ise V12 motorlu Rapid Hatchback'i ve Coupe V8 Vantage avtomobilinin yarış versiyasıdır. Rəsmilər bildirirlər ki, yeni brand markanın ictimai avtomobillerini yarışlara yaxınlaşdıracaq. AMR, adi ekstremal maşınlar ve AMR Pro, daha hardcore modifikasiyalar. 12 silindirli Rapid Hatchback'i ilk kategoriyaya aiddir. 6 litrlik mühərrik 600 at gücünə malikdir və saatdə 338 km sürət yığır. Bu göstəricilər Rapid AMR-i dünyanın ən sürətli 4 qapılı hatchback-idir. Yeniliyin digər özellikleri Stirling Green rəng stili, 21 düymük disklər və aerodinamik komponentləri olan agresiv kuzovdur. Salon yüngül karbonlu oturacaklar və alkantarlı işlemeler kazanıb. Vantage AMR Pro isə ictimai yollar üçün deyil. O 507 at güclü V8 motorla təkis olunub. V8 Vantage tarixinin ən güclüsü olan bu model, döyüşkən tənzimlənən asma, Michelin Pilot Cup 2 şinləri olan 19 limit disklər, təhlükəsizlik çərçivəsi, iri antiqanat və böyük diffuzorla da diqqət çəkir. Aston Martin bu tip maşından 7 ədəd, Rapid AMR hatchback-dən isə 210 ədəd istehsal etməyə qərar verib. ST adlı İsrail startupı Kickstarter crowdfunding platformasında qeyri-adi qapağın istehsalı üçün kifayət qədər maddi vəsait toplaya bilib. iPhone üçün nəzərdə tutulan bu qapaq Apple smartfonunu hibrid cihaza çevirir. Ay adlı qurğu özündə tamamilə Android smartfonu birləşdirir. Ay iPhone 6, iPhone 6S və iPhone 7-də işlənə bilər. Daha büyük versiya isə iPhone 6 Plus, 6S Plus və 7 Plus üçündür. Ayı iPhone'a Lighting dəliyi vasitəsilə quraşdırmaq və belə də mikrofona, dinamika və kameralara giriş əldə etmək olar. Qapağın özünə məxsus 5 düyümlük AMOLED ekranı var və Always On Display funksiyasını dəstəkləyir. Qurğu həmçinin 8 nüvəli MediaTek Helio P20 prosesoru, 3 GB operativ, 16 GB daxili yaddaş və 250 GB-lıq microSD kartı üçün girişlə təmin olunur. Bunlardan başqa ayda 2 SIM kartlıq yer, qulaqçıq üçün 3.5 düymlük dəlik də tapmaq olar. Qapaq hətta naqilsiz enerji yükləməyi bacarır və Android 7.1 Nougat bazasında işləyir. Bu xəbər hazırlanana qədər qapaq üçün saytda təxminən 100 min dollar pul yığılıb. Halbuki 95 min dollar kütləvi istehsala başlamaq üçün kifayət idi. Qurğunun baza versiyası üçün 189 dollar, 4G-ni dəstəkləyən üçün isə 229 dollar tələb olunur. Əgər indi sifariş versəniz, o zaman müvafiq olaraq 95 və 129 dollar ödəməniz kifayətdir. Çatdırılmaları isə avqust və sentyabrdan başlayır. Renault istehsalçıları Cenevrədə gücləndirilmiş konseptual hatchback göstəriblər. Zo elektrokarının platforması əsasında ərsiyə gələn e-sport 2 elektromotorla təchiz olunub. Ümumi güc 465-ə bərabərdir. 1400 kilogramlıq avtomobilin 450 kilogramı 40 kilovat saatlik həcmi olan bateriyanın payına düşür. Maşın 3.2 saniyəyə ilk 100 kilometr saatdə sürətlənir. Renault Zoe e-sportun karbon materiallı kuzov paneli Formula E Dams komandasının rəngi ilə boyadılıb. Prototip bazə versiyadan aerodinamik kuzovu, azaldılmış clearance və 20 düymlük disklərinə görə fərqlənir. Konsept kar tənzimlənən Ohlins amortizatorları, düzbucaqlı formada sükan, Recaro oturacaqları, rəqəmsal alətlər paneli və mərkəzi konsolda 3 nizamlayıcı əldə edib. Onların köməyi ilə transmisiyanın alqoritm işini dəyişmək, rejim seçmək və əyləcin balansını dəyişmək mümkündür. Avtomobil həmçinin təhlükəsizlik çərçivəsinə sahibdir. Bu cür maşının kütləvi istehsalı barədə Renault rəsmiləri bir söz belə deməyiblər.